Binəqədi rayonunda Toyota Prado markalı avtomobil oğurlanıb. Naməlum şəxs sürücünün avtomobili işlək vəziyyətdə qoyaraq nəqliyyat vasitəsini tərk etməsindən istifadə edərək maşını qaçırıb. Zərər çəkən vətəndaş ərazi üzrə Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsinə müraciət edəndən dərhal sonra nəqliyyat vasitəsinin axtarışlarına başlanılıb. Qısa zamanda görülən tədbir nəticəsində avtomobilin Yasamal rayon ərazisində hərəkət etdiyi müəyyən edilib. Maşını qaçıran şəxs polis əməkdaşlarına tabi olmayaraq nəqliyyat vasitəsini dayandırmaqdan boyun qaçırsa da, 5-ci polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən tədbir nəticəsində o saxlanılıb. Polis bölməsində aparılan araşdırma zamanı avtomobili qaçıran şəxsin paytaxt sakini əvvəllər məhkum olunmuş Mirzağa Zərbəliyev olduğu müəyyən edilib. O ifadəsində nəqliyyat vasitəsini talamaq yox, sürmək məqsədi ilə qaçırdığını bildirib. Mirzağa Zərbəliyevin nəqliyyat vasitəsini qaçırması və idarə etməsi kameralar vasitəsilə qeydə alınıb. Keçəndə maşını görmüşəm, içində adam olmayıb. Sürmək məqsədini götürüb qaçırmışam. Yaşadığım yerə, Yasamal rayonuna getmişəm. Bir müddət sürədən sonra saxlanmışam. Gətiriblənməyən Binəqədi rayonun 5-ci polis bölməsində. Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən növbəti əməliyyat nəticəsində isə paytaxt ərazisində yerləşən restoranlardan birində kuryerli fəaliyyəti ilə məşğul olan bir nəfərin mopedini oğurlayan Xanlar Vəlişov və Seymur Sadıqov tutulublar. Araşdırma zamanı müəyyən edilib ki, bu şəxslər qeyd edilən restoranla yaşadıqları evə yemək sifariş ediblər. Kuryer yeməyi mənzilə qaldıran zaman əvvəldən razılaşdıqları kimi dəstə üzvü olan Seymur Sadıqov mopedi idarə edərək hadisə yerindən yayınıb. Dəstə üzvləri saxlanılan zaman oğurladıqları moped də onlardan aşkar olunaraq götürülüb. Masket gəldi, sifariş verdi, satdığımız masketi götürmüş. Kuryer yuxarı qalxdı, biz götürdük, çıxdı, getdi. Masketi dedi, aparaq. Aparaq dedi, mənim dedi, tanışım var, sataq. O da sifariş verdi binaya. Masketi gəldi, saxladı blokun qabağında, qalxdı yuxarı. Mən dotdum maskete, çıxdım, getdim. O da sonra mənim dalımıza gəldi. Saxlanılan şəxslər barəsində 5-ci polis bölməsində toplanan materiallar araşdırmaların davam etdirilməsi üçün Binəqədi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Onların digər qanunsuz əməllərinin müəyyən edilməsi istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir.